baz buraxırlar. Bəzi qardaşlar olur, məsəl üçün, bilmədən, ya unudaraq, ya nəfislər hata edirlər, dillərində küfr olur. Və onlara deyəndə ki, qardaş tövbə elə də, qalduyu, dediyin söz küfürdür. Məsələn, necə küfür? Məsələn, bəzi qardaşlar olur, məsələn, bu İslamı bəyənmirəm, belə bir İslam. Yəni, olur da bəzi belə olur, əlfaz. Yəni, hirsində ola bilər, deyər, ya, belə qardaşdır. Lazım deyil, niyyət başqadır, amma dilindən çıxır da, əsəbləşir. Bir halda o söz caiz deyildimi, amma ki, təbii ki, o insan, o söz o insan dindən çıxarmır. Yəni, onu, yox, çıxarmır. Hətta adi, məsələn, çünki bəzi küfür növləri var, axı, hətta o küfür olsa da, orada niyyət götürülür, qəsd götürülür. Bəzi küfür növləri var, orada götürülür. Məsələn, bir insan tutar ki, Allah Azza və Cəlləni sövsə, sən deməyəcəksən ki, görürsən, bu qəlbi ilə Allahı sövməyi halal bilir. Ya, qəsd nə idi? Sən kafirdir. Və ya bir insan Peyğəmbər sallallahu aleyhi və səlləmlə istihza eləsə, o insan kafirdir. Allahın kitabını ələ salsa, o insan kafirdir. Orada qəssizə soruşulmur. Məsələn, bəzən deyir ki, bəzən deyirlər ki, qardaş, o Quranla deyir, Quran ayələri ilə. Məsələn, bir ayəni götürür, məzəli formada deyir, ayələri ələ salır. Və bir başqa biri deyir ki, qardaş, o zarafat çəyilir. O da ələ salmaq zarafat çoxdur. Kimsə əsəbi halda ələ salır, kimsə yox. Hamısı ələ salmağı zarafat çəyilir. Hələ insan hələ zarafatca da kafir olur. Aydındır. Bu heç. Amma elə məsələlər var ki, orada qəsd var. Məsələn, bir insan tutaq ki, misvaka ələ salır. Məsələn, bir insan misvaka ələ salır. Burada özəl baxır qəsdə. Nə mənada? Əgər bu məsələn, misvakın Peyğəmbər sallallahu aleyhi və sələmin sünnəti olduğunu bilirsə, və bilirsə ki, doğrudan Allah Resulü bundan istifadə eləyib. Bu, bunu bilir. Və bunu bilərək istehsa edirsə, bu küfürdür. Hətta misvaka istehsa küfürdür. Niyə? Çünki bu əslində misvaka istehsa deyil. Bu Allah Rasuluna istehsadır. Amma bu insan bilmir ki, bu Allah Rasulu bunu istifadə edib. Bu etiqatda deyil. Elə bilir ki, hələ bizdən çıxıb, istehsa edirsə, o bizə istehsa deyil. O bizə istehsa deyil. Saqqal da həmçinin. Əgər Allah Rasulu, əgər bu insan bilirsə ki, yəqindir ki, bəli, bütün peyğəmbərlər, peyğəmbər sallallahu əleyhi və səlləm saxlayıb, əmrləyib. Bunu bilə-bilə saqqala istehsa eləyirsə, bu istehsası küfürdür. Amma bilmirsə, bu artıq sənə istehsa eləyir. Aydındır? Çünki birinci halda onun istehsası Allah Rəsuluna dair. İkinci halda sənə. Birincisi küfürdür, ikincisi asirdir. Ona görə bəzi növlər var ki, orada qəlb götürülmür. Məsələn, kimsə deyə bilməz ki, bir insan Allah Azza və Cəlləni söyürsə, onun qəlbinə baxaq. Necə Şeyx Albani deyir? Deyir ki, qəlbi kafir olmayanın dili Allahı söyə bilməz. Qəlbi kafir olmayan dili Allahı söyə bilməz. Fəqət qaldı ki, hökm məsələsində, əgər tanıdığın insandırsa, yenə də deyirəm, elə məsələlər var ki, orada qeyri-şərtsiz insan kafirdir. Əgər insan qabağında tanıyırsansa, niyə qədər deyirəm qabağında tanıyırsan? Məsələn, bu misal deyək. Oturmuşsan bir yerdə, evdə oturmuşsan, pəncərənin altındasan, birdən çöldən biri gedir. Peyğəmbər sallallahu aleyhi və səlləmin adını çəkib, onu söyə-söyə. Sən də evdəsən, pəncərənin altında işitirsən. Sənə görə o nədir? Nəyəcəsən onu? Təkfirləyəcəsən, eləməyəcəsən? Eləyəcəsən. Yeni birdən çıxdın, gördün ki, o insan dəliymiş. Təkfir edilir? Edilir. Görsən? Yəni, söhbət ondan gedir ki, əgər tanıyırsansa ki, insanı və önündədir, müəyyən şəxsdir, elə küfür növləri var ki, orada hüccət, heç nəsinə ehtiyac yoxdur. Çünki niyə görə? Məsələn, bir insan Allah Rasulunu söyür. Deməli, Peyğəmbər tanıyır da, tanımasa niyə söyür ki? Ona nə hüccət çatmalıdır ki? Çatmalıdır ki, Peyğəmbəri söymək küfürdür. Yox, ama sən kafirdir. Amma ola bilər insan, məsələn, elə bir küfr əməlləyir, elə bir şirk əməlləyir ki, kafir olmur. Və o halda cahillik üzrdür. Elə halda var ki, orada cahillik üzrdür. Ümumiyyətlə, cahillik orada keç. Yəni, cahillik ümumiyyətlə yoxdur orada. Elə halda var. Və həmçinin elə, məsələn, küfr növləri var ki, orada ehtimal məsələsi var.
bu məsələyə də diqqət olunmalıdır. Tutaq ki, məsələn, biri deyir ki, qonşum gedir pirə, o kafirdir. Caiz deyil, çünki pirə gedən hər kəsin halı eyni deyil. Ola bilər bir insan pirə gedir, necə Şeyx Əlbəni bunu Əhkəmül Cənais kitabında gətirir. Şeyx Əlbəni Əhkəmül Cənaisdə, Şeyx İbn Hüseymində Əl-Qovul Müfid Şərh-i Kitab-ı Tohiddə gətirir və İbn Bəs də fətavasında var şeyxin. Hamısı bu məsələdən danışıblar. Məsələn, pirə gedənlər barəsində. Demək, üst böyük alimdən gətirdim misal. Məsələn, deyirlər ki, bu iki əməldə fərq var. Məsələn, orada ərəbcə belədir ki, Əd-duau indəhu, Əd-zəbhu indəhu, bir də var, Əd-duau ləhu, Əd-zəbhu ləhu. Yəni, məsələn, birincisi bidətdir, ikincisi küfür. Amma hər ikisi də pirdə olur. Yəni, ona dua, ona qurban, orada dua, orada qurban. Əgər ona dua edirsə, ona qurban kəsirsə, ya filan kəs, onun adına, onu qəsd edərək, onun üçün qurban kəsirsə, ona dua edirsə, ondan nə isə istəyirsə, bu küfürdür. İnsanı dindən çıxaran, insanın əbədi cəhənnəmliyinə səbəb olan. Amma məsələn, gedir, ona dua eləmir. Allaha dua eləyir, amma orada. Ona qurban kəsmir. Elə bismillah, Allahu akbar deyib, Allah üçün qurban kəsir, orada. Bu bidətdir. Bütün alimlərin ittifaqı ilə buna müxalif olan bir alim belə yoxdur. Buna müxalif olan bir alim belə bu ümmətdə ələm çıxmır, Allahım deyilsin. Bütün alimlər icma edirlər ki, bu bidətdir. Niyə? Çünki ona deyiblər ki, məsələn, orada dualar daha tez qəbul olur. Və Quranla anladıblar ki, vaqtaqu iləyhil vasilə, Allah vasitələr axtarın, pir də vasitədir. O da sevinə-sevinə gedib ki, duam qəbul olmayacaq. Və ona deyiblər ki, ora qurbangahdır. Qurbanı orada kəsməlisən. O da gedib orada qurban kəsir Allah üçün. Bismillah, Allah akbar deyib. Hətta oradan qaydanda qonşusu qadirdir ki, Allah ibadətini qəbul etsin. Kim? Allah qəbul etsin. Bu elə bilir ki, bu dindəndir və Allaha yaxınlaşdıran əməldir. Ona görə burada ehtimal varsa, ehtimal olan şeylərdə həmişə uzaq durursan təkfirdə.